ABŞ-ın paytaxtı Vaşinqton şəhərində Amerika-Azərbaycan Cəmiyyətləri Kongresinin təşkilatçılığı və dəstəyi ilə şəhərin müxtəlif yerlərində Xocalı faciəsinin 29-cu il dönümü münasibəti ilə Xocalı Azərbaycanlı mülki əhalinin ən böyük qətliamı olub lövhələri asılıb. 25 və 26 fevral tarixlərində davam edəcək bu yayım şəhərin mərkəzində Ağ Ev, Kongres binası, Vaşinqton abidəsi, milli parklar və memorial abidələri və digər görkəmli məkanlarda nümayiş etdirilir. Lövhələr əsasən paytaxtın əsas nəqliyyat dayanacaqları və yol qovşaqlarında şəhər sakinlərinin, qonaqların və turistlərin sıx olduğu yerlərdə yayımlanıb.